Naməlum şəxslər Moskvada yerləşən mağazaların birindən 2000 rubl dəyərində şokolad oğurlayıblar. TASS xəbər verir ki, bu barədə Rusiya Daxili İşlər Nazirliyinin Moskva şəhər idarəsi informasiya yayıb. Hadisə dekabrın 22-sində Volqoqrad prospektində yerləşən mağazada baş verib. 3 soyğunçu mağazanın menecerini bıçaqla hədələyərək mağazanı qarət ediblər. Faktla bağlı bir qrup şəxs tərəfindən silah və ya silah kimi istifadə edilə biləcək predmet tətbiq etməklə qarət törətmək maddəsi ilə cinayət işi açılıb.